Salam, kanalın şinefrində xəbərlərə baxırsınız, kanala abunə olmağı və videoları paylaşmağı unutmayın. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat Partiyasının üzvü Azad Həsənovu məhkəmə prosesinin keçirilməsi nəzərdə tutulmuşdu, lakin məhkəmə prosesi təxirə salındı. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Müsavat üzvü Azad Həsənovun məhkəmə prosesinin keçirilməsi nəzərdə tutulmuşdu, lakin məhkəmə prosesi təxirə salındı. Prosesi izləməyə gələn Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri İsa Qəmbər, AXCP lideri Əli Kərimli və Müsavat Başqanı Arif Hacılı proseslə bağlı fikirlərini bölüşüblər. Tam bir biabırçılıqdır. Keçən dəvə də mən demişdim, cəmiyyətin mənzərəsidir bu. Yəni, bir günahsız insanı, bir ləyəqətli, azad insanı, adı da azad olan bir insanı həbs ediblər və bu həbsə susandırmaq üçün yüzlərlə hakimiyyətin məmuru yalan danışmaqla məşğul. Polislər yalan danışıb, onu narkotiklə günahlandırıblar, halbuki tam yalandır. Müstəntiqlər bu yalanı möhkəmləndirməyə çalışıblar. Prokurorluq əməkdaşları bu yalanı gətirib məhkəməyə təqdim edir. Məhkəmədə şahidlər gəlirlər müxtəlif instansiyalardan, yalançılıqda iştirak edirlər. Və indi bu məhkəmə bu yalan prosesdə özünü obyektiv bir hakim kimi göstərməyə çalışır. Halbuki onlar da bu yalan maşınının bir hissəsinə çevirirlər uzun illərdir. 55-ci maliyyəti budur və ölkədə yüzə qədər hazırda siyasi məhbus olduğunu nəzərə alsaq, bir adama bu qədər yalancı düşürsə, gör o yüzə qədər adamın həbsdə saxlamaq üçün nə qədər məmur, faktiki olaraq bu rejimin bütün hüquq mühafizə orqanlarının əməkdaşları yalan içindədirlər, yalana məcburdurlar, yalana məhkumdurlar. Bu sistem dəyişməlidir. 3 naziri, 5 naziri oradan çıxar, bura təyinirə, bununla vəziyyət dəyişməyəcək. Yalan mexanizmində son qoyulmalıdır, zorakılığa, repressiyaya son qoyulmalıdır və mən inanıram ki, cəmiyyətimizin birgə səyləri ilə siyasi təşkilatlarımızın, vətəndaşlarımızın, vəkillərimizin, hüquq mühafizəçilərimizin, bütün fədakar insanların birgə səyi ilə biz bu yalan mexanizmini dayandıra biləcəyik inşallah. O məhkəməsi əvvəlcədən məlumdur ki, siyasi bir məhkəmədir, bu siyasi bir prosesdir. Azad Həsənov törətdiyi hansısa cinayət əməlinə görə yox. Məhz Müsavat Partiyasının üzvü olduğu üçün, məhz hüquqi hakimiyyəti tənqid etdiyi üçün bloger fəaliyyətinə görə həbs olunur və məhkəmə prosesinin gedişində bir daha sübut olunur ki, onun heç bir günahı yoxdur. Hakimiyyət nəyə görəsə bu məhkəmə prosesini uzadır və artıq neçə aydır ki, bu məhkəmə prosesi davam edir və günahsız olaraq Azad Həsənov həbsdə qalmaqda davam edir. Biz sona dək Azad Həsənovun və bütün siyasi məhbusların azadlığa buraxılması üçün bütün hüquqi prosedurlardan, siyasi prosedurlardan istifadə edib həm Azad Həsənovun, həm də digər siyasi məhbusların azadlığa çıxması uğrunda mübarizəmizi davam etdirəcəyik. Azad Həsənov heç şübhəsiz ki, siyasi məhbusdur. İndi məhkəmədə iştirak etdik. Düz bir epizodla məndə tam təsirat yaratmır. Amma elə təkcə mənim iştirak elədiyim bu epizodda polisin öz başınalığı, qanunsuz hərəkətləri aydın oldu. Azad Həsənov adam oğurluğu kimi həbs olunub, ailəsinə məlumat verilməyib. Biz bilirik ki, Azad Həsənov fəstə atasına baş çəkmək üçün gəlmişdi və təkcə Azad Həsənovun nümunəsi iki mühüm faktorun altını cızır. Biri ondan ibarətdir ki, Azərbaycan hökuməti belə bir təbliğat başlamışdı ki, güya mühacirlər qayıtsın, onlar üçün normal burada şərait yaranacaq. Mühacir qayıdıb. Azad Həsənov mühacir idi, amma o atasının ağır xəstəliyini nəzərə alaraq gəlib evinə. Haqqında heç bir cinayət işi yoxdur, amma onu qəflətən oğurluyurlar, sonra deməli ona qarşı qurama cinayət işi yaradırlar. Bu, bütün mühacirlərə verilmiş negativ bir siqnaldır. Bir tərəfdən təbliğat aparırlar ki, güya Azərbaycana onlar sərbəst şəkildə qayıda bilərlər. O, bir tərəfdən isə qayıtmış mühaciri bu şəkildə şərləyib həbs edirlər. İkincisi isə son vaxtlar hakimiyyət məhkəmə islahatı haqqında müəyyən kampaniya aparır ki, güya məhkəmə islahatı var. Bu məhkəmə də digər siyasi məhbus məhkəmələri kimi sübut edir ki, məhkəmələr bu gündə Azərbaycanda arabanın 5-ci təkəri funksiyasını yerinə yetirir. Polis hansı qərarı verirsə, məhkəmələr o qərarı təsdiq etmək məcburiyyətindədir. Baxın, məhkəmənin verdiyi sorğulara əməl eləyən yoxdur, kimisə çağırtdırıb burada danışdıra bilmir.
polislə bağlı xüsusi qərarda çıxarda bilmir. Bütövlükdə ölkə hələ də polis dövləti olaraq qalır və bu ölkədə hələlik məhkəmə hakimiyyətindən danışmaq mümkün deyil. Azad Həsənov isə müdafiəmiz davam edəcək. Sağ olun. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həmməruzəçisi Stefan Şennak müxalifət liderləri ilə görüşüb. Görüşdə Müsavat Partiyasının başqanı Arif Acılı, Milli Şuranın sədri Cəmil Həsənli, AXÇB sədri Əli Kərimli və Real Partiyasının təmsilçisi Azər Qasımlı da iştirak edib. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həmməruzəçisi Stefan Şennak Bakıya səfəri çərçivəsində müxalifət liderləri ilə görüşüb. Bu haqda Müsavat Partiyasından məlumat bildiriblər. Görüşdə Müsavat Partiyasının başqanı Arif Acılı, Milli Şuranın sədri Cəmil Həsənli, AXÇB sədri Əli Kərimli, Real Partiyasının təmsilçisi Azər Qasımlı, Liberal Partiyasının təmsilçisi Əvəz Temirxan iştirak edib. Görüşdə Azərbaycanda siyasi partiyaların vəziyyətinin, siyasi məhbuslar və digər məsələlərin müzakirə olunduğu deyilir. Stefan Şennak Azərbaycana səfəri zamanı ölkə rəhbərləri, Milli Məclisin deputatları, QHT təmsilçiləri, media rəhbərləri ilə görüşüb. İyulun 7-sində Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi UNESCO-nun ümumdünya irs siyahısına daxil edilib. Qərar Bakı Konqres Mərkəzində keçirilən UNESCO-nun ümumdünya irs komitəsinin 43-cü sessiyasında qəbul olunub. Azərbaycanın nümayəndəsi bildirib ki, nominasiya 6 ildir yerli və beynəlxalq ekspertlər tərəfindən dəyərləndirilib və əraziyə dəvət olunub. İyulun 7-sində Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi UNESCO-nun ümumdünya irs siyahısına daxil edilib. Qərar Bakı Konqres Mərkəzində keçirilən UNESCO-nun ümumdünya irs komitəsinin 43-cü sessiyasında qəbul olunub. Tarixi yerlər və abidələrin mühafizəsi şurasının bununla bağlı hesabatında deyilir ki, Xan Sarayı dünya əhəmiyyətli tarix və memarlıq abidəsidir. 18-ci əsrdə inşa edilən saray binası şəhərin şimal-şərq hissəsində qala divarları ilə əhatə olunmuş ərazidə yerləşir. 30 metr uzunluğu olan 2 mərtəbəli bina 300 kvadrat metr sahəni əhatə edir. Saray 6 otaq, 4 dəhliz və 2 güzgülü eyvandan ibarətdir. Özündə həm xalq yaşayış binalarının xüsusiyyətlərini daşıyan saray binası Qafqazda 18-ci əsr saray memarlığının ən gözəl nümunələrindən biri olmaqla, həm də İslam şərqinin memarlıq incilərindəndir. Şəhərin tarixi mərkəzi ilə birlikdə saray 120 hektar ərazini əhatə edir. Hesabatda Şəki ilə bağlı faylın 2017-ci ildə Polşada UNESCO-nun ümumdünya irs komitəsinin 41-ci sessiyasında Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi adlı nominasiyanın müzakirə olunduğu diqqətə çatdırılıb. Müzakirələr zamanı Kuveyt, Angola, Çin, Bəhreyn, Braziliya və digər dövlətlər bu nominasiyanın dünya irs siyahısına salınmasının vacibliyini vurğulayıblar. Bugün bir qrup vətəndaş Baku Steel Company qarşısında etiraz aksiyası keçiriblər. Onların bu addım atmasına səbəb isə şirkətin onlara topladıqları metala görə haqları olan pulu verməməsidir. Vətəndaşlar deyir ki, artıq 4 aydır ki, şirkət rəhbərliyi onları pul vermək adı ilə aldadır. Xatırladaq ki, Baku Steel Company rəsmi açılışı Heydər Əliyevin iştirakı ilə 2001-ci ildə olmuşdu. Bugün bir qrup sakin rayonlardan Bakıya üst tutaraq aksiya keçirib. Sakinlər qeyd edir ki, ümumilikdə Baku Steel Company onlara 3 milyon manat ziyan vurub. Sakinlər satdıqları dəmir materialların pulunu ala bilmirlər. Zərər çəkmiş şəxslərin sayı 150-dir. Sakinlər qısa zamanda onların şikayətlərinə baxılmadığı halda kütləvi aksiyalar həyata keçirəcəklərini qeyd edirlər. Bildirək ki, adı çəkən şirkətin səhmlərinin 51% dövlətə məxsusdur. Şikayətiniz odur ki, qardaş, biz 20 ilə yaxındır bu Baku Steel Company-ni işləyirik. Burada bir söhbət getdi ki, vahid pənzərə altında bir nəfərə metal verin, sizin pulunuzu o verdi, hamısı gəlməsin, əhalanda çox adam gəlməsin. Biz də yığışdıq, verdik Bayramov imanlarına. Mart ayında bu tərəfə Baksil bizim verdiyimiz metalın pulunu vermir. Səbəb kimdə göstərir? Səbəb hələ belə Allahdır, bugün səhər, bugün səhər, bugün səhər. Gürcistanın müxalif Rustaviki televiziya kanalında yayımlanan Podskriptum proqramında Rusiya prezidenti Vladimir Putin proqramın aparıcısı tərəfindən təhqir olunub. O, Putinin ünvanına rus dilində qeyri-etik ifadələr və söyüş işlədib. Aparıcının bu hərəkəti Gürcistan hökumətini və ictimaiyyətini hiddətləndirib. Gürcistan prezidenti Salomo Zurabaşvili də məsələ ilə bağlı bəyanat verib. O, televiziya kanalının dövlət maraqlarına xələl gətirməkdə ittiham edib.
Gürcistanın müxalif Rustavi 2 televiziya kanalında yayımlanan Podskriptum proqramında Rusiya prezidenti Vladimir Putin təhqir olunub. Məlumata görə proqramın aparıcısı Georgi Qabuniya Putinin ünvanına rus dilində qeyri-etik ifadələr və söyüşlər işlədib. Müxalifət televiziya kanalının bu hərəkəti Gürcistan hökumətini və ictimaiyyətini hiddətləndirib. Başnazir Mamuq Qabaxadze Rustavi 2 kanalını ölkədə qeyri-sabitlik yaratmağa cəhdə ittiham edib. Bugün Rustavi 2-də gördüyümüz iyrənc təxribat aktı və ölkəmizdə sabitliyi pozmağa cəhddən başqa bir şey deyil deyə Baxadze bildirib. Gürcistan parlamentinin sədri Arçel Talakvadze də Rustavi 2 kanalının efirində səsləndirilən ifadələri Gürcistan dövləti və xalqına qarşı təxribat kimi qiymətləndirib. Gecə saatlarında televiziya kanalının ofisi yaxınlığında kütləvi etiraz aksiyası keçirilib. Etirazçıların bir qismi aparıcının üzr istəməsini, digər qismi isə kanalın bağlanmasını tələb ediblər. Etirazlar səbəbindən yayımını 4 saata yaxın dayandıran Gürcistanın müxalif Rustavi 2 televiziyası kanalın yayımını bərpa edib. Bugün səhər saat 7:30 radələrində kanalla əməkdaşları yenidən efirə çıxıblar. Rustavi 2 kanalının rəhbərliyi aparıcının ifadələrinə görə tamaşaçılardan üzr istəyib. Etiraz fonunda televiziya kanalının 2 əməkdaşı işdən çıxarılıb. Bugün səhər saatlarında İranda güclü zəlzələ baş verib, Richter cədvəli ilə 5.7 bal gücündə ölənlərin olduğu deyilir. İranın qərbində Richter cədvəli ilə 5.7 bal gücündə zəlzələ baş verib. Məlumata görə yerli vaxtla səhər saat 7-də baş vermiş zəlzələnin episentri Əhvaz şəhərindən 87 km cənub-qərbdə olub. Yeraltı təkanlar yerin 10 km dərinliyində qeydə alınıb. İranın cənub-qərbində baş vermiş zəlzələ nəticəsində bir nəfər ölüb, 20 nəfər yaralanıb. Ukraynanın prezidenti Vladimir Zelenski Rusiyalı həmkarını görüşə çağırıb, o Putinə Qırım və Donbasdakı vəziyyəti müzakirə etməliyik deyib. Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı həmkarı Vladimir Putinə ABŞ, Böyük Britaniya, Almaniya və Fransanın vasitəçiliyi ilə Minskdə görüşməyə təklif edib. Bu barədə Ukrayna prezidenti Facebookdakı səhifəsində video müraciət zamanı bildirib. Rusiya Federasiyasının prezidenti Vladimir Putinə müraciət etmək istəyirəm. Danışmaq lazımdır. Lazımdır. Gəlin Qırımın kimə məxsus olduğunu, Donbasdakı vəziyyəti müzakirə edək deyə Zelenski deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.